Rusya Xarici Kəşfiyyat Xidmətinin direktoru Sergey Narışkinin Azov Milli Batalyonu komandirlərinin Türkiyədən Kiyevə köçürülməsi ilə bağlı məsələyə münasibəti Ermənistanın mətbuatında gündəm olub. Yerli media nümayəndələri Narışkinin fikirlərinə istinad edərək, Türkiyə və Azərbaycanla Rusiya arasındakı münasibətlərə xələl gətirən fikirlər irəli sürürlər. Armenia Repo saytının müəllifi Razmik Akopjanyan isə Türkiyə ancaq gücdən anlayır. Kremlində bu niyə unudulub başlıqlı məqaləsində yazır ki, güclərə yaltaqlanmaq siyasəti Rusiya ilə yanaşı onun müttəfiqləri içində böyük problemlərə çevrilə bilər. Rusiya Ermənistanın strateji müttəfiqidir. Onun ölkəmiz, xalqımız qarşısında bir sıra öhdəlikləri var. Tarixi və bir sıra müqavilələrlə müəyyən edilmiş öhdəliklərlə Rusiya hərbi bazası Gümrüdə yerləşir. Rusiya sülh məramları Qarabağdadır. Ermənistan hələ də kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının bir hissəsidir. Onun dağılması təkcə Ruslar və Rusiya Federasiyasının tərkibində olan regionlar üçün deyil, bizim üçün də acınacaqlı nəticələrə səbəb olacaq. Bu, əsrin ən böyük geosiyasi fəlakəti ola bilər, deyə Akopyan qeyd edir. Akopyan hesab edir ki, Ukraynanın qələbəsi Azərbaycanın qələbəsi olacaq. Azərbaycan Ukraynaya yardım edir, amma Rusiya rəsmi başının bütün bu hərəkətlərinə heç bir şəkildə sərt reaksiya vermir. Əksinə, biz tez-tez bədnam Maria Zaxarovadan Fransa prezidenti Macron haqqında kəskin ifadələr eşidirik. Zaxarova Azərbaycan prezidenti İlham Əliyev müdafiədən çıxışlar edir. İndi də Türkiyənin açıq-aşkar çoğunluğuna cavab olaraq Rusiyanın çox qeyri-müəyyən reaksiyasının şahidi oluruq, deyə erməni müəllif sərsəmdir. Akopyanyan xatırladıb ki, daha əvvəl Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov da buna qeyri-müəyyən reaksiya verir. Həmçinin Rusiya prezidenti Vladimir Putinin özü də hələ heç bir sərt qarşılıqlı addımlar atmayıb. Hətta ondan sərt açıqlama da gəlmir. Amma Rusiyanın Türkiyə üzərində çoxlu təsir rıçaqları var. Turist axınının qarşısını almaqdan başlayaraq, bütün Türk şirkətlərinin Rusiya Federasiyasından qovulmasına qədər. Mən hələ Qara Dənizdə Türkiyə tərəfinə sərt və güclü hərbi cavabdan danışmıram. Amma Rusiya nədənsə susur. Türkiyəyə qarşı heç bir təsir rıçaqlarından istifadə etmir, deyə Akopyan öz təsirini.